Salam əziz dördüncülər, hörmətli valideynlər. 4-cü sinif Namazov qiymətləndirmə testləri kitabından izahlarımız davam edir. Mövzumuz ədədi ifadələr və buna aid ilk video izahı sizlərlə paylaşmışam. İkinci video izahla davam etmiş oluruq. Sizdən istəyim var, sadəcə bir istəyis ki, videolarımı bəyənin, ətrafınızdakılarla paylaşın. Bunu hər dəfə deyirəm, çünki bu videoların tamamının gəlməsi üçün vacibdir. Ümid edirəm ki, səsime səs verəcəksiz və buna görə də hər birinizə xüsusi olaraq təşəkkürümü bildirirəm. Kəsə çalışmalara, çalışmaya keçməmişdən öncə biz sağ tərəfdə bir az özümüz üçün bir yer açaq, ondan sonra davam etmiş olarıq. Aha, məncə ə, bu daha yaxşıdır, çünki ifadələri sağ tərəfdə hesablamaq üçün bizim üçün ə, yer lazımdır, bizə daha dorsu. Birincisində yazır ki, tapşırıq 1-də mötərizə daxilində 156 * 8 + 1244 Mötərizə bağlanır, bölünsün 7 ifadəsinin qiymətini tapın. Biz bir-bir 2-ci mötərizəyə gəlir və mötərizənin də daxilini həll etməliyik. Mötərizə daxilində vurma var, toplama var. Birinci vurma yerinə yetirilmiş olacaq. Sanki e, ifadədən sonra bərabərlik qoyulduqdan sonra mötərizənin içində sadəcə vurmanı yerinə yetirib 156-nı 8-ə vurmuş olsam, eliyəcək 1248. 1248 etmiş oldu. Bunun da üzərinə 1244-ü gəlirəm, daha sonra da alınan cəmi 7-yə bölmüş olaram. Bərabərdi tamamı buradan yazıram. 1200-nə 1200 2400 48-də 44-də 92 eləyir. Yəni 2492. Bölünsün 7-yə. Bərabərdi 24 7-yə bölünəcək 3 dəfə 3 qaldı 39 5 dəfə 4 qaldı 42-də 6 dəfə bölündü. 356 cavabını aldıq ki, bu da C variantında verilmişdir. Çiyə baxırıq görə 2 dənə yazır. Yazır ki 6372 və 9 ədədlərinin qisməti ilə 253 və 4 ədədlərinin hasilinin cəmini tapın. 6372 ədədi ilə 9-un qismətidirsə, deməli mən 6372-ni bölməliyəm 9-a. Bu qismətlə digər 253-dən 4-ün hasili, 253-ü isə nə ilə məliyəm vurmalıyam? 4-ə. Buların nəyi istəyir məndən? Bu hasil, bu 2 ə e, ifadənin cəmini istəyir. Deməli bunların arasına toplama işarə qoy işarəsi qoyacam. Bərabərdir. 69-a bölünəcək. 7 dəfə 7, 0 dəfə 72, 8 dəfə bölünmüş oldu. 708 + 253-ü vursam 4, 250-ni vursam 1000, 3-ü vuranda 12 eləyəcək 1012. Və bunları topladıqda eliyəcək 172070 olacaq. 1720 cavabını aldıq. Var mı 1720? Bəli, D variantında görürük. 3 nömrəli tapşırığa baxırıq. Yazır ki, 816 bölünsün 6 vurulsun 7 çıxsın 124 ifadəsinin 9da 4 hissəsini tapın. İlk öncə bu ifadənin qiymətini tapmalıyam. Sanki bərabərlikdən sonra davam etmiş oluruq. Birinci bölməyə gəldiyinə görə bölməni yerinə yetirərəm. 816-nı bölürəm 6-yı eləcək 136 136 bunu vuracam 7-yə çıxılsın 124 daha sonra 136-nı 7-yə vurmuş olsam 100-ü vursam eləcək 730-u buranda 210 910 o da 42 elədi 952 952 çıxaram 124-ü bərabərdir 52-dən 24 çıxanda 28, 9-dan da 1 870 o, 828 cavabının, hə, bunun da 9-u 4 hissəsi. Bu arada 828-in 9-a 4-ünü tapmaq üçün 9-a bölüb 4-ə vurmuş olaram. 828-i 9-a bölsəm necə 92. 92-ni də vuraram 4-ə, bu da bərabərdir 370 368. 368 Cavabını aldıq. Varmı cavab? Bəli, P variantında görünür. Prona sirək davam ediriz. Növbəti tapşırıq 4-lən. 4-də nə yazır? Yazır ki, 755-dən sonraki ilk 2 tək ədədin cəmini 4-ə böldükdə qismətdə neçə alınar? 755-dən sonraki ilk 2 tək ədəd hansılardı? 757 və 759. Bunların cəmi deyirsə, mən edirəm toplayıram. Cəm şəklini almaq üçün mötərizə içində yazıram. 4-ə böldükdə bölərəm 4-ü. Bərabərdir. Buradan da davamını yazıram. 700-dən 700.450-nə 50.500 o da 16.516 bölünsün 4. 15-i 4-ə bölmüş olsam 3 dəfə qalacaq 3 31-i bölsəm 7 dəfə qalacaq 3 36-nı bölsəm 9 379 alınacaq 379 alınır və A variantında da var. 5-ə baxırıq, görək nə yazır? Yazır onluqlara qədər yuvarlaqlaşdırdıqda 840-dan ən böyük ədədlə ən kiçik ədədin cəminin 3 mislini tapın. Ən böyüyədə hansıdır ki, bunu onluqlara qədər yuvarlaqlaşdırırıq? 840 alınır. Bu 844-dür. Ən kiçisi isə bu 4 nə baxsa, yəni 3 olub ki 4 olub, nə zaman 34 olur? 3-dən sonra ən azı 5 olmalı idi. Yəni 835 olmalı idi ki. Bunların nəyin istir? Cəminin 3 misli. O zaman cəm şəklində göstərməsi mətərrizə daxilində vuraraq 3-ə. Bərabərdir. 800 800000 600 eləyir. 40 ilə 44 ilə 35 də 79 70 olacaq. Deməli 1679-u vuran 3-ə. 9-u 3-ə vuranda sonu 7 ilə qıtaran çoxdur burada 2 dənə də daha doğrusu. 9-u 3-ə vuranda 27, 7 yazıram, 2 yatdı. 3-ü 7-yə vuranda 21, o da 23, 3 yazıram, sonu 37 olan variant C variantıdır, amma yenə də davam eləyək. 2 qaldı, 16 bu da 50 70 olar. 16-nı 3-ə vuram 48 o da 2.50. <laughs> Davam edirik 6 nömrəli tapşırıqla. Yazır ki, Təranə 36 manat verib 5 kq alma və 6 kq ərik aldı. Əriyin 1 kq-ının qiyməti 4 manat olarsa, 1 kq almanın qiyməti nə qədərdir? Məsələnə həllinə uyğun ifadə hansıdır? Gəlin mən bu ifadəyə baxım, özüm ifadə qurmaq istəyirəm. Görüm düz alınırmı? Verilən pul 36 manatdır. 5 kq alma alıb 6 kq da əriy alıb. Əriyin 1 kq-unun qiymətini bilirik. Bizdən 1 kq almanın qiymətini istirir. Ümumiyyətlə qiyməti tapmaq üçün mən nə edməliyəm? Verilən pulu, yəni dəyəri miqdara bölməliyəm. Verilən pul isə ümmi pulu bildirir. Bu ümmi puldan çıxsam əriyə verilən pulu, yəni 36 manatdan çıxsam əriyə nə qədər pul verilib? 6 kq əriş alınır və biri 4 manatdan çıxaram 6 * 4-ü. Bunu çıxdıqdan sonra nə qaldısa, bu artıq almaya verilən pul olacaq və almanın miqdarı 5 kq olduğuna görə bu pulu bölərəm miqdara və taparam ki, almanın qiyməti nə qədədir. Ümumiyyətlə qiyməti tapmaq üçün nə edirik? Bir də aşağıda yazım. Pul bölünsün miqdar = qiymət. Pul bölünsün qiymət = miqdar miqdarı da biz vursaq qiymətə bərabər olacaq pula. Pul yəni dəyər, yəni verilən bir neçə əşyaya verilən puldan danışılır. Bu qədər. İndi e, gəlin bu ifadəni özümüz üçün yazaq. 36-dan çıxıram 6*4 eləyir neçə? 24-ü çıxıram. E, bu da eləyəcək. Hə, ifadənin qiymətini deyir. Çünki e, mən bunu yazmalıyam. Bundan başqa heç nə istəmirəm mən. Nəyə görə? Çünki e, burada 12 manat pul qalacaq. Bu 12 manatı mən qəpiyə çevirib hesablama aparmalıyam. Bir yerdən hesablama istəmədiyinə görə e, olduğu kimi saxlayıram və deyirəm ki, bu hansıdır? Mənim yazdığım ifadə hansı ilə düzdür? Baxıram ki, B variantı mənim e, verdiyim ifadə ilə eynilik təşkil etmiş olur. Buranı e, siləy. Daha sonra davam edirik növbəti tapşırıqla. İstiyə baxıram, 7 dənə yazır. Yazır ki, 336-dan əvvəlki ən böyük cüt ədədin 8 misli ilə 387 bölünsün 9 + 1343 ifadəsinin fərqini tapın. İlkcə 336-nın əvvəlki ən böyük cüt ədəd, bilirəm ki, 334-dür. 8 misli deyirik, 8-ə vururuq ilə ilədirsə artıq nə olacaq? 387 bölünsün 9 üstəgəl 1343 ifadəsinin fərqini. Yəni ki mən bundan çıxmalıyəm bu burada yazılanları 387 bölünsün 9 üstəgəl 1343 ifadəsini çıxmalıyəm. Buradan da 334-ü 8-ə vuranda 300-ü vursam, yəni 2430-u vuran da 240 70 olur. 2640, o da 32, 2672, 2672 cavabını aldım. Çıxılsın. Yəqin ki, cavab olmasa, ola bilər ki, sifahi hesablamada səhv etmiş ola bilərəm. 387-ni 9-a bölmüş olaram, yəni 43. 43-ün üstünə də -1343 gəlsə 138670 olacaq. 138670 olacaq. Bir daha 387 bölünsün 9 məncə düz böldüm. Tamam. Eee bərabərdir. Görək ki doğru alınırmı? 672-dən 386-nı çıxmış olsam. 2-dən 6 çıxanda eliyəcək 6. 6-dan 8 çıxanda 8. 5-dən 3 çıxanda 2 içindən də bir çıxanda 1286 1286 cavabı var deməli mən hesablamada da yəqin ki səhv etmişəm amma diqqətli olarsa çünki şifai hesablayıram bəzən yanlışlıqlar ola bilər. Keçirik 8 nömrəyə tapşırığa. Yazır ki boş xanalara yazılacaq ədədlərin cəmini tapın. İlk öncə mən bu boş xanalara nə yazılacağını tapmalıyəm. Neynirəm? Burada hesablama aparılıb və sonunda nəticə verilibsə geri qayıtmaq yolu ilə tapıram və əməllər tərsi olaraq yerinə yetiriləcək. Bölünübsə vurulacaq. Deməli bölmüşəm 64 almışam. Vuraram. 64-ü 8-ə vursam 60-u vuranda 480, 4-ə vuranda 32. Elədi nə çıxır? 51270 oldu. 500 12 çıxıblar 740-a var. Üstə gələrəm 740. Necəcək? 1200 52252-yə 70 oldu. Vurublar 1252 alıblar. Bölərəm 12-ni bölərəm 370 olacaq. 5-i bölərəm 1 yerəcək. 12-ni bölərəm 370 olacaq. 313 almış oldum. Və bunların cəmi məndən istəyir. Bu zaman 313 + 1252 + 512 e, ifadələrini tapmalıyam. 3 + 2 + 2 = 7. E, bir dəfəlik burada yazmış oluram. 1 + 5^1 eləcə 7. 3^2 5^5 10 0 yazıram 1 yadda və 1 o da 1 elə deyəsə 2 oldu nəcə 2077 cavabını almış oldum. Ümid edirəm ki bu dəfədə səhv etməmişəm. Diqqətli olarsınız, yanlış da ola bilər də növbəti tapşırıq 9-a baxırıq. Yazır ki, hesablayın və ulduzun yerinə müqayisə işarələrindən uyğun olanı müəyyən edin. Birikici ki, böyükdür, kiçikdir və ya bərabərdir işarələrindən uyğun olanı, hansı olsa onu yazmışlar. Amma ulduzdan sol tərəfi hesablasaq 287 ilə 373-ün cəmi eliyəcək 66070 olur. 660 660 bölünsün 4 eləyəcək 115 e, 115 yox 150 o da 15 165 16 e, bölünsün deyil vurulsundu 660-ı 66-nı vursaq eləyəcək e, 264 264 0 da yazsaq eləyəcək isə 2640 digər tərəfi hesablayırıq 2160-ı 9-a bölmüş olsam Burda hesablayım ki, 21-i bölərəm, 2 dəfə 3 qaldı, 36-nı bölərəm, 4 dəfə və 0-ı da yazım, 240. 2880-dan 240-ı çıxmış olsam, yazacağıq 264070 olacaq. Bərabərd irəsi qoyulacaq. Davam edirik, 10-cu tapşırığa baxaq, onda nə yazır? Yazır ki, 126 vurulsun 7 çıxılsın 1032 bölünsün 6 kiçikdir a müqayisəsində a-nın yerinə yazılacaq ən kiçik ədədlər 397-nin fərqini tapın. Ən kiçik ədəd bu ifadədən 1 vahid böyükdür. Ona görə də bu ifadəni tapıram. 1000 deyirəm 126-nı vururam 7-yə. 126-nı 7-yə vurmuş olsam 82. 182 26-nı vuranda 882. Burda oldu 882. Yəni bu tərəfi tapdı. Birinci tərəfi vurmanı vurdum düz vurmuşam yəqin ki 882. E, bu tərəfdə də 1032-ni 6-ya bölsəm çıxılsın. 10-u bölsəm 1 dəfə 4 qalır. 43-ü 7 dəfə 1 qalır. Bu da 12-də 2. 172. Və 882-dən 172-ni çıxsam bərabərdir 10. Burada 7710 qalmış oldu. 710 üst dərəcəni eləməliyəm 710 üstünə gəlməliyəm 1 bu oldu a-nın ən kiçik qiyməti. Ən kiçik ədədlə a-nın yerinə yazacağıq ən kiçik ədəd 710/1 397-nin fərqi çıxmalıdıram 397-ni bərabərdir 711 - 397. Hər iki tərəfi 3 vahid artırsam olacaq 714 - 400 bu da bərabərdir 314 etmiş oldu. Bu qədər. Bu sonuncu tapşırıq oldu. Növbəti mövzumuz dəyişəni olan ifadələr olacaq və izahları izləməyə davam edin. Hələlik sağ olun.